Bugün Türkiye-Azerbaycan birliği təkcə xalqlarımız üçün deyil, bölgə, dünya üçün çox böyük önəm daşıyır. Çünki bizim siyasətimiz əməkdaşlığa, ölkələr arasında işbirliyinə hesablanıb. Bunu bugün Türkiye ve Azerbaycan arasında senedlerin imzalanması mərasiminden sonra geçirilen mətbuat konferansında Azerbaycan Prezidenti İlham Əliyev bildirib. Prezident İlham Əliyev deyib ki, bu tarixi zəfərdən sonraki başlanan dövr üçün də biz tam hazırlıqlıyıq. Bugün əziz qardaşımla söhbət əsnasında bundan sonraki dövr haqqında da fikir mübadiləsi apardıq və bizim fikirlərimiz üst-üstə düşür. Biz bölgədə yeni bir işbirliyi platformasını yaratmalıyıq. Artıq ilkin bəyanatlar verildi. Bu, çox tərəfli platforma ola bilər. Bu, əməkdaşlıq formatında iştirak edən bütün bölgə ölkələri bundan ancaq faydalana bilər. Ənənəvi Türkiyə-Azərbaycan-Gürcüstan, Azərbaycan-Rusiya-İran, Türkiyə-Rusiya-İran işbirliyi var. Bütün bu işbirliyi platformalarını biz ümumiləşdirib vahid platforma kimi təqdim edə bilərik. Əgər Ermənistan rəhbərliyi müharibədən düzgün nəticələr çıxararsa və öz iddialarından, əsassız iddialarından əl çəkərsə və gələcəyə baxarsa, o zaman onların da bu platformada yeri ola bilər. Biz buna açığıq. Müharibədən sonra Azərbaycanın mövqeyi və verilən bəyanatlar bunu deməyə əsas verir. Biz bu səhifəni bağlamalıyıq, biz ədavətə son qoymalıyıq. Bunun təşəbbüskarı biz olmamışıq. Biz sadəcə olaraq 30 il ərzində beynəlxalq təşkilatlardan ATƏT-in Minsk qrupu həmsədrlərindən dəstək gözləyirdik. Gözləyirdik ki, onların qəbul etdikləri BMT Təhlükəsizlik Şurasının qətnamələri yerinə yetirilsin. Ancaq bu olmadı. Sadəcə olaraq nə hərb, nə sülh vəziyyəti status-quo davam edirdi. Biz hərbi yollarla bu status-quo-nu dəyişdirdik, düşməni torpaqlarımızdan çıxardıq, onlara çox böyük zərbə vurduq, onların ordusunu məhv etdik, onların əsas ideoloji sütunlarını məhv etdik. Amma ondan sonra nə etdik? Söylədik ki, biz işbirliyinə hazırıq. Biz yeni bir əməkdaşlıq formatını təşkil etməklə gələcəkdə bölgəmizdə müharibə riskini sıfıra indirə bilərik. Vəkillər tərəfindən şəhid ailələrinə və yaralanmış qazilərə ödənişsiz hüquqi yardım göstəriləcək. O cümlədən məhkəmə proseslərində ödənişsiz təmsilçilik həyata keçiriləcək. Yeni Avaz.com xəbər verir ki, bu barədə Vəkillər Kollegiyası Rəyasət Heyətinin videokonferans formatında keçirilən iclasında qərar qəbul edilib, qərara əsasən şəhid ailələri və yaralanmış qazilər ödənişsiz hüquqi yardımla bağlı Vəkillər Kollegiyasının hüquqi yardım və tədris mərkəzinə müraciət edərək qeydiyyatdan keçməlidirlər. Onların vəkil qurumuna getməsinə ehtiyac olmayacaq. Vəkillər özü həmin şəxslərin evlərinə gedərək yerində hüquqi yardımın göstərilməsi ilə əlaqədar lazım işlər görəcək. Belə ki, pulsuz hüquqi yardım və məhkəmədə təmsilçiliyi ilə əlaqədar qeydiyyatdan keçmək istəyənlər mərkəz ilə aşağıda göstərilən vasitələrlə əlaqə saxlaya bilərlər. Əlaqə telefonu: +99 412 594 99 85 +99 450 205 20 14 elektron poçt. Regalay Training və Rəssaciyon Azərbaycanlı Rəyasət Heyətinin sədri Anar Bağırov kollegiyanın cari fəaliyyəti barədə məlumat vermib, o cümlədən sərtləşdirilmiş karantin dövründə vəkillərin sərbəst hərəkətinə icazə verilməsi, karantin qaydalarına ciddi əməl olunması və s. məsələlərə toxunub, həmçinin iclasda UNICEF Azərbaycan və Vəkillər Kollegiyası arasında imzalanmış əməkdaşlıq sazişinə əsasən hazırlanmış uşaq hüquqlarının müdafiəsinə dair bələdçiyə dair məsələyə baxılıb, sədrin müşaviri Fərhad Nəcəfov bildirib ki, uşaq hüquqları üzrə vəkil ekspert Rafiq Alışov və UNICEF-in ekspertləri tərəfindən uşaqların hüquqlarının vəkillər tərəfindən müdafiəsi üzrə bələdçi hazırlanıb, bələdçidə uşaq hüquqları. Onların vəkillər tərəfindən müdafiəsi ilə əlaqəli bir sıra məsələlərin öz əksini tapdığı vurğulanıb, sözü gedən bələdçinin vəkillərə tövsiyə olunması ilə bağlı qərar qəbul edilib. Qardaşım Azərbaycan Prezidenti İlham Əliyevin ifadə etdiyi yeni əməkdaşlıq platformasına mən də çox önəm verirəm. Yeni Avaz.com xəbər verir ki, bunu bugün Türkiyə və Azərbaycan arasında sənədlərin imzalanması mərasimindən sonra keçirilən mətbuat konferansında Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğan bildirib. Türkiyə Prezidenti deyib ki, 6 dövlətin iştirakı ilə bir əməkdaşlıq platforması yaradıla bilər. Bunu hörmətli Rusiya Prezidenti Vladimir Putin də qəbul etdi. Rusiya, Türkiyə, Azərbaycan, İran, Gürcüstan və əgər qəbul edərsə, Ermənistan da bu əməkdaşlıq platformasında yer ala bilər. Beləliklə, bu platforma ilə bir regional barışı təsis edə bilərik. Regional barışın bu bölgədəki ölkələrə gətirəcəyi yüklər var. Bunun üst və alt infrastruktur, siyasi, diplomatik və digər bir çox vəzifələri ortaya çıxır. Mən bu gün də qardaşıma söylədim. Əgər bu məsələdə müsbət addımlar atıldığı təqdirdə biz də qapalı sərhədlərimizi açarıq. Amma yetər ki, bu müsbət addımlar atılmış olsun.
bizi də sərhədlərimizə Ermənistana bağlamaq kimi bir dərdimiz yoxdur. Biz barışın göyərçinləri olmaq, barışın addımlarını atmaq istəyirik. Qaldı ki, bizim Ermənistan xalqına da bir kinimiz yoxdur. Problem Ermənistanın hakimiyyəti ilədir. Ölkəmizdə 100 minə yaxın erməni vətəndaşımız var. Bunların içərisində vətəndaşlıq haqqını əldə edənlər də etməyənlər də var. Amma biz onları da ölkəmizdə qonaq edirik, çünki insanlara bir kinimiz yoxdur. Məqsəd xüsusən barışa nail olmaqdır. Amma burada liderlik çox önəmlidir. İravan tərəfi Ermənistan Silahlı Qüvvələri tərəfindən girov götürülən azərbaycanlılar Dilqəm Əskərov və Şahbaz Quliyevə əsir və girovların mübadiləsi çərçivəsində Azərbaycana təhvil verməyə hazırdır. Bununla bağlı Ermənistanın Politik Am saytı məlumat yayıb. Nəşir yazır ki, Ermənistan Başnaziri Nikol Paşinyan çıxışlarından birində buna eyham vurub. Paşinyanın rəsmi nümayəndəsi Maniya Gergiyan nəşirin məsələ ilə bağlı sualını cavabsız qoyub. Ermənilərdən həyasızlıq. Dağlıq Qarabağda yeni hökumət qurmaq istəyirlər. Qarabağdakı separatçılar yeni hökumət qurmağa hazırlaşır. No Comment Yeni Sabahı Sinadan xəbər verir ki, Milli Dirçəliş Partiyasının sədri Ayk Xanumyan təzyiqlərə sinə gəlmək üçün Qarabağda yeni hökumətin qurulmasının vacibliyindən danışıb. Bundan əvvəl məlumat yayılmışdı ki, Ayk Xanumyana vəzifə verilib. Lakin partiya sədri deyib ki, məlumat təhrif olunub. Onun sözlərinə görə əslində siyasi qüvvələrlə yeni hökumətin qurulması istiqaməti danışıqlar aparılır. Aray Karutunyanın da iştirak etdiyi danışıqlar bitdikdən sonra hansı siyasi qüvvənin bu məsuliyyəti üzərinə götürəcəyi bəlli olacaq. Danışıqlarda Aray Karutunyan da iştirak edir. Yeni hökumət qurulacağı təqdirdə biz məsuliyyəti öz üzərimizə götürməyə hazırıq deyə o əlavə edib. Onun sözlərinə görə yeni hakimiyyət formalaşması prosesində Aray Karutunyanın istefası zəruriyyət deyil. Dağlıq Qarabağ Respublikasının konstitusiyasına görə prezident seçildiyi vaxtdan bir il sonra istefa verə bilər. Bu halda Aray Karutunyanın 2021-ci ilin mayına qədər vaxtı var. Xanumyan deyib ki, Aray Karutunyan istefa verəcəyi təqdirdə isə parlamentdə buraxılmalıdır. Paşinyan məşhur kapitulyasiya sənədinin imzalanmasından bir neçə gün sonra istefa verməyəcəyini açıqladı. Əksinə, özünün icra edəcəyi 6 aylıq bir yol xəritəsi təklif etdi. Əslində bu, cəmiyyətlə hökumət arasında müqavilə bağlamaq təklifidir. Hökumətin dərhal istefası tələblərindən imtina etmək, ona vaxt vermək və daxili siyasi vəziyyəti sabitləşdirmək, fəlakətin nəticələrini minimuma endirmək və inamlı inkişaf yoluna qayıtmaq. Yəni Paşinyan istefa tələbinin vaxtını təxirə salmağı və yalnız 6 aydan sonra mümkün hakimiyyət dəyişikliyi mövzusuna qayıtmağı təklif edir. Telegraf.com xəbər verir ki, bunu erməni jurnalist Bogdan Atanasyan deyib. Jurnalistin fikrincə, Nikol Paşinyan bu müddət ərzində ictimai emosiyaların azalacağını, insanların stresdən qurtulacağını, baş verənlərin ağrısının azalacağını və gündəlik həyatda problemlərə qapılmanın kütlənin siyasi fəaliyyətini üstələyəcəyini ümid edir. Bir müddət ərzində hökumət möhlət alacaq, prioritetləri müəyyənləşdirəcək və güya ölkənin sıçrayışlı inkişafına yönəlmiş hiperaktiv işi həyata keçirəcək. Göstərilən səbəblər arasında Paşinyanın üçtərəfli sənədi məlum 9 bəndinə əlavə olaraq xalqından gizlicə Sünik bölgəsinin bir hissəsini Zəngəzura Azərbaycana verəcəyinə dair İlham Əliyevə söz verdiyinə görə erkən istefasının vaxtını təxirə saldığına dair bir fikir də var. Bu versiyaya görə Paşinyan ilk növbədə Əliyevdən 6 aylıq əlavə vaxt istəyib və razılığın yerinə yetirilməsi üçün əvvəlcə Qarabağın itirilməsi ilə bağlı ictimai etirazları boğmaq lazım olduğunu bildirib. Atanasyanın iddiasına görə Zəngəzurun itirilməsinin başqa bir hipotetik ssenarisi də var ki, Rusiya bunun qarşısını ala bilmir. Üç ölkə liderlərinin 9 noyabr tarixli bəyanatının 9-cu bəndinə görə bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələri maneəsiz hərəkət edəcək. Bunu Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova bugün keçirdiyi brifingdə deyib. Onun sözlərinə görə Ermənistan hər iki istiqamətdə vətəndaşların nəqliyyat vasitələrini və malların maneəsiz hərəkəti üçün Azərbaycan Respublikasının qərb bölgələri ilə Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqələrinin təhlükəsizliyinə zəmanət verir. Nəqliyyat kommunikasiyasına nəzarət Rusiyanın FSB sərhəd xidməti tərəfindən həyata keçirilir. Tərəflərin
şəhərinin razılığı ilə Naxçıvan Muxtar Respublikasını Azərbaycanın əsas ərazisi ilə birləşdirən yeni nəqliyyat kommunikasiyalarının inşasının təmin ediləcəyi də razılaşdırılıb. Zaxarova eyni zamanda Naxçıvanla Azərbaycan arasında birbaşa yol çəkilməsi məsələsinə də toxunub. Bildiyiniz kimi iqtisadi əlaqələrin blokdan çıxarılması, yeni kommunikasiyaların inşası uzun müddətli hadisədir. Buna bir çox ixtisaslaşmış strukturları cəlb etmək lazımdır və əsas məsələlər bildiyimiz qədərilə bunun üçün xüsusi mexanizmləri yaratmış Azərbaycan və Ermənistan səlahiyyətləri tərəfindən həll ediləcək. O bildirib ki, bugün ən ümid verici istiqamət dəmir yolu nəqliyyatının bərpasıdır. Bu istiqamətdə Rusiyalı mütəxəssislərin köməyi ilə Naxçıvan Muxtar Respublikasında dəmir yolu infrastrukturunun sərhəd hissələrində, eləcə də Ermənistan sərhədinə bitişik olan dəmir yolu xətlərində ilkin araşdırma aparılır.